Salam, hər vaxtınız xeyir olsun. Xırdalanda Qrisal Abşeron yaşayış kompleksində yeni bir mənzilimiz çıxdı satışa. Mənzil kredit yolu ilə satılır və tək şəxsiyyət vəsiqəsi ilə birbaşa yeni alıcından da sənədləşdirilir. Mənzilin ilkin ödənişi və aylığı çox münasibdir. Demək, ilkin ödəniş sənədləşmə daxil 23 min manatdır. Aylıq ödənişi isə olacaqdır 510 manat. Real alıcı olsa qiymətdə razılıq əldə olunacaq. Girişdəki binalardadır, mərtəbə yaxşı mərtəbədir və birbaşa kompleksin həyətindəki parka baxır. Demək, bu qonaq otağıdır, göstərdim sizə. Buradan keçirik. Burada yerləşir sanitar qovşağı, bütün aksesuarları qoyulmuş vəziyyətdə. Baxın. Bütün aksesuarlar, duş kabinası, digər bütün aksesuarları qoyulub. Buradan keçirik mətbəxinə. Mətbəx mebeli evin içində qalır, əlbəttə ki, çıxarılmır. Ev yaşayışlı evdir. Hal-hazırda evdə yaşayırlar və buradan mətbəxdən eyvana çıxışı var. Eyvana da çıxanda mən sizə göstərim. Kompleksin həyətindəki parka baxır. Və bina budur. Baxın, birbaşa yola baxır. Aylığı çox münasib aylıqdır, təkrar edirəm. Və ilkin ödənişi də normaldır. Demək, daha sonra göstərim sizə bunun demək, yataq otağını. Burada isə yerləşir yataq otağı. Ölçülər kifayət qədər normaldır. Yataq otağındadır. Baxın, yataq mebeli normal şəkildə bura yerləşibdi. Bu mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəniz, kanalımıza abunə ola bilərsiniz. Bugünə bu qədər, təşəkkür edirik, sağ olun.